Salam hörmətli izləyicilər. Qəbələnin Sultanluxa kəndində Türkiyə və Azərbaycan bayraqlarının qoşa dalğalandığı bir məkandan salamlayırıq sizləri. Təbii ki, bu rəmzlər Türkiyə və Azərbaycan arasındakı qardaşlığın təksib olunmaz və ən əyani sübutlarıdır. Elə bugün Qəbələnin Sultanluxa kəndinə üz tutmağımız da məhz Türkiyəyə qardaş ölkəyə olan məhəbbətlə, Sultanluxa cəmaatının türk qardaşlarımıza olan məhəbbəti ilə bağlıdır. Belə ki, məlumat aldıq ki, Sultanluxa kəndində Türkiyədə baş vermiş təbii fəlakətlə, güclü zəlzələ ilə əlaqədar olaraq yardım kampaniyası keçirilir. Hazırda Sultanluxa kəndində qardaş ölkənin, yəni Türkiyənin bayrağının olduğu məkanda dayanmağımız səbəbsiz deyil. Əlbəttə, bir neçə gündür ki, bütün Azərbaycanın, o cümlədən onun bir bölgəsi olaraq Qəbələnin ürəyi Türkiyə ilə döyünür. Söhbət ondan gedir ki, Türkiyədə baş vermiş təbii fəlakətin, güclü zəlzələnin nəticələri hər kəsi hərəkətə keçirib. Əlbəttə, baş vermiş güclü zəlzələ ilə bağlı olaraq göstərilən xeyriyyəçilik təşəbbüslərindən biri barədə söhbət açacağıq bugün sizlərə. Odur ki, gəlin irəliyək. Bura Sultanluxa kəndində fəaliyyət göstərən çay evlərindən biridir. Xeyriyyəçi Yadigar Eminovun təşəbbüsü ilə Türkiyədə baş vermiş güclü zəlzələ nəticəsində həlak olmuş şəxslərin ruhuna, xatirəsinə ehtiram əlaməti olaraq burada ehsan verilir. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Əvələ yərəvnə ənnəhum yuftənunə fī kulli əmin mərrətən əv mərrətəyin. Xüsusən də Türkiyədə baş vermiş zəlzələ nəticəsində həyatını itirən bacı və qardaşlarımızın ruhlarına hədiyyə eylədi sən vasilə ilə ya Rabbi. Mən şəxsən bunu özümə borc bilib, bu üç təşəbbüsü irəli sürdüm və cəmaatımız sağ olsun, cəmaatımız dəstək oldu. Mənim sözümü canlandırdılar və hər kəs yanımızdadır. Şəxsən mən öz hesabıma, biz türklərə borcluyuq, bizim türklər qardaşlarımızdır. Onlar necə bizə dəstək olublar, kömək olublar, biz də büyün. Əslində mən türk oğluyam, babam türk olub, bizdən ötürü oradan bura ayaq yalın gəliblər, ayaq yalın baş açıb bizi xilas eləməyə ermənilərin əlindən. Bugünkü gündə şəxsən mən özümü borçlu bilirəm. Əsrin fəlakəti sayılan bu zəlzələdə dünyasını dəyişən qardaşlarımıza Allahdan rəhmət deyirik, onların sahiblərinə başsağlığı veririk. Eyni zamanda bütün Respublika əhalisi kimi bizim də ümdə borcumuz hər zaman qardaşlarımızın yanında olmaq, onlara dəstək olmaqdır. Yardım olaraq insanların nəyə, hansı gücü, formada gücü çatırsa o gün köməyi əsirgəmir və bütün bu dəstəyin qarşısında da elə bizim kəndin iş adamı Eminov Yadigar Cəfəroğlunun böyük əməyi vardır. Biz kənd cəmaatı adından şəxsən ona təşəkkür edirik. Çox gözəl. Belə nə tərdiyim etsə, yəni ki, valla yoxdur, xeyrat sürəsi verən, yəni ki, bizim rayonda olmayıbdır, amma bu kətdə veribdir, Allah ruzusunu yetirsin, çox yaxşı, kənd üçün də yaxşıdır, qardaş ölkə üçün də yaxşıdır, yəni ki, əlimizdən gələni eləyirik, əsirgəmirik. Ölkəmizin, regionumuzun bir çox bölgələrində
insanlarımızın kardeş ölçüye destekleri var. Bizim de cemaatimizin de böyle teşebbüsüyle biz de böyle bir şey eledik. 3 gün ərzində bu 3-cü gündü. Həm ehsan süfrəsi veririk, həm də cəmaatımız imkanı çatan yorğan dəşək olsun, ədiyəl olsun, bu kimi beləsi yardımlarını gətirirlər, verirlər, burada yığırıq. Həmişə kömək, onlar da bizə kömək ediblər. Allah ölənlər rəhmət eləsin, amin. Qalanları sağ salamat yaşasınlar. Türkiyədə böyük zəlzələ baş verdi və həm bu həm Türk xalqını, həm də bütün dünya türklərini, o cümlədən bizi de sarsıttı. Düzdür, atalar deyib ki, güç birlikdədir. Biz birlikdə olanda sarsılmırıq. Bütün çətinliklərə sinə gəlirik. Bugün bu kənddə toplaşan cəmaatın məramı da budur. Bütün Azərbaycanın məramı budur. Qeyd edək ki, Qəbələnin Soltanlıqa kəndində Türkiyədə baş vermiş güclü zəlzələ ilə əlaqədar toplanılmış yardımlar bugün ünvanı üzrə yola salınıb. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ TV.